Bu şəkil bu qadın demək mümkündür mü? Bu kimdir bu? Bu kimdir? Bu kimdir bu? Bu cırıq kimdir daha doğrusu? Cırıq kimdir? Cırıq. Bu cırıq kimdir? Bunu yazın adını görün bu kim. Bu adam deyir ki, deyir ki, görə nə deyir? Tək qalmaqdansa, deməli, nikahdan kənar uşaq dünyaya gətirmək yaxşıdır. Tək qalmaqdansa dünyaya nikahdan kənar uşaq gətirmək yaxşıdır. Bunun hamısının dedizlə bilən transdır, nəm hər kimdir. Yəni ay millət, dədəsi tanımayın ha. İndi biz dədəmizi tanıyırıq da o soydan, kökdən gəlmişik. Bu Afaq Aslanı oxşuyur məncə. Trans deyirsiniz amma Afaq Aslanı oxşuyur axı bu. Afaq Aslanı oxşuyur axı bu. Yazılıb bunun adı zadı yazılmayıb bura hər neyse. Hər neysə sözüm ondan getmir. Gör nə təbliğat aparırlar Azərbaycanda onu demək istəyirəm mən. Bu yaşdan danışırlar. Ölüm yaş həddinin. Biz dirilərlə tutaq ki ölçə bilmirik də dirilərlə. Eləmi? Məyər problemdir ki, ya təzə salınmış qəbirsanlıqlar var da, təzə salınmış. Ya da gedirsən qəbristanda cərcə ilə də qəbirlər. Cərcə. İndi biz dirilərlə tutaq ki biz qoyunuyuq da, qoyunuyuq. Tutaq ki biz dirilərlə, diri, həyatda olan adamlarla biz bunu araşdıra bilmirik. Deyirik ki, orta yaş həddi 77-dir. Gəlin ölülərlə araşdıraq da, ölülərlə. Bu uğraşları aparaq qəbirsanlığa, 10 il qabaqdan, 5 il qabaqdan ili yazılır da, ölən adamın ili yazılır. Təzə qəbirlərin hamısını, qəbirsanlıqda tutaq ki, 500 dənə qəbir var, ya 1000 dənə qəbir var, onun 100 dənəsi kənd qəbirsanlığı deyək də, balaca qəbirsanlıq. Onun 100 dənəsi tutaq ki, 10 il bəri öləndir. 10 ildən bəri, 5 ildən bəri, 1 il ərzində ölənlər 100 nəfərdir deyək. Onu araşdıraq. Araşdıraq görək ki, onların ölüm yaş həddi neçədir? Neçə yaşında ölüblər? Ay qardaş, gedin bir qəbirsanlığa. Bunların deməyindən belə çıxır ki, Azərbaycanda ölənlərin yarısı 80-90-100 yaşında ölür. Bunların deməyindən belə çıxır. Bunların hakimiyyətin deməyindən belə çıxır ki, ölənlərin yarıdan çoxu 77-nin üzərindədir. Yəni 80-90-100 yaşında ölür. Yarısı isə 77-nin altındadır. Orta rəqəm 77-dir. Bir gedin qəbirsanlığa baxın. Nə vaxt orada 50 yaşından, nə vaxt orada 50 yaşından yuxarı siz ömür yaşını, yəni orta yaş həddini ortaya çıxarsanız, mənə deyərsiniz ki, bu rayonda uzun ömürlər var, 50 yaşından yuxarıdır. Ay qardaş, bu deputatların küçük balası kimi qulağından tutasan aparasan qəbirsanlığa, bax eşşək oğlu, Qabil Almaniyada qəbirsanlığı çəkdi, 70 yaşında qəbir tapa bilmədi. 70 yaşa qədər. Bütün yaş 100, 110, 90, 95 idi. 115 yaş, 120 yaş Almaniyada. Mən 70 yaşından aşağı, yəni nədir 70 yaşında qəbir tapa bilmədim. Aparmaq lazım bu fahişədən əmələ gələn deputatları qəbirsanlığa. Diriləri aldadırlar, qorxudurlar, statistikanı dəyişirlər, amma o qəbir daşlarının statistikasını dəyişəməyəcəklər. Aparmaq